Erməni jurnalist Qayani Zarqaryan Erməni zabitləri kəskin tənqid edib. Global Infos məlumat verir ki, o Ermənistan ordusundakı işgənçilərdən danışıb. Telefon danışığı zamanı döyülən hərbi qulluqçu zabitlərdən birinin onu döyməsi və alçaltmasını deyib. Həmin zabit hərbi hissə komandiri polkovnik Garik Muradyan olub. Bu hadisədən sonra onu qafan hərbi polisinə yollayıblar. Burada ikinci dəfə döyülüb, əskərə söyləyiblər ki, bu cür rəftara səbəb onun əmrə tabe olmamasıdır. Əskər əmrlərin Qaydalara uyğun olmadığını söylədikdən onu daha 4 nəfər döyüb, deyə jurnalist əlavə edib. O deyib ki, əsgərlər növbəti dəfə döyülməkdən qorxduqları üçün şikayət etməkdən çəkinirlər. Ermənistanda separatçıların bayrağının dalğalandırılmasına görə üç gənci polis şöbəsinə aparıblar. Vanadzor şəhərində keçirilən bir konsertdə üç erməni gənc səhnəyə çıxaraq söz gedən çındır parçasını havaya qaldırmağa çalışıb. Polis onların bu addımının qarşısını almağa cəhd edib, 2 nəfər saxlanılıb. 3-cü şəxs isə səhnəyə çıxaraq bayrağı dalğalandıraraq Oyuncak rejiminin adını ucdan qışqırıb. Həmin şəxs dərhal səhnədən endirilib və polis şöbəsinə aparılıb. 4 saatdan çox polis məntəqəsində saxlanıldıqlarını deyən Erməni bunun bayrağa görə edildiyini açıqlayıb. Ermənistan məktəblərində separatçıların Oyuncak rejiminin bayrağının yığıldırıldığı açıqlanmışdı. Bu həmin bayrağın Ermənistanda bütün ölkə ərazisində qadağan edilməsi ilə bağlı iddiaları bir daha təsdiqləmiş oldu.